Havalar istidir və belə bir istidə avtomobilə xüsusi bir qulluq lazımdır. Həm kondisionerə, həm radiatora. Belə bir qulluğu necə etmək lazımdır? Hal-hazırda biz Yaşar Usta ilə bir yerdə öyrənəcəyik. Biz mətbuatdayıq və Stuttgart Ehtiyat Hissələr mağazasının düz önündə. Xoş gəldiniz sizlər. Sağ olun, Əlik. Yayda avtomobilə xüsusi qulluq lazımdır yəqin ki. Hal-hazırda biz istəyərdiyi görə kondisioner olsun və ya radiator olsun, onlara necə qulluq eləmək lazımdır? Radiatora qulluq deyəndə, yəni bu radiatorun qazı olmayanda müəyyən vaxtdan sonra o başlayır çürüməyə. Kondisioner radiatorun maşın sürdükcə bu arasında zirzibil dolur, toz, torpaq dolur. Bunu vaxtı-vaxtında yuduzdurmaq lazımdır. Bunu vaxtı-vaxtında yuduzdurmayanda burada ventilyator olur, bütün toz yığılır bir yerə, nəmişlik yaradır, radiatoru çürüdür. Onu da belə siftədən bilmək olmur. Qazın vurursan, sonra bir həftə, üç gün, belə müddətdə başlayır buraxma, çürümək. Firyon onun içinə girir, başlayır işləmək, çürüyür. İçində qaz varsa, çürümək gec gelir. Yəni, burada nəmişlik yaranır. Bunu vaxtı-vaxtında yuduzdurmaq lazımdır ki, burada zir-zibil yığılmasın. İldə bir dəfə, İldə iki dəfə, belə problem yoxdur, yuduzdurma, naporla yuduzdursan ki, bu aralar havanı yaxşı ötürsün. Qızma da onda az gedir. Qazı buraxanda, ümumiyyətlə, kompresor qoşulmur. Yəni, o isti hava gəlir içəri. Onu yoxlamaqdan ötürü də mütləq ustaya yaxınlaşmaq lazımdır ki, yəni bu aparata qoşulsun, baxılsın. Bunların özünün dərmanı var. Yəni, bu qaz vırlanda, elə bil, qazı vurursan, 3 gündən sonra o dərmanı da əlavə edirsən. 3 gündən sonra yaxınlaşırsan həmin ustaya, yaxınlaşırsan, açıqı ilə baxır. Əgər radiatorda çürümə varsa, onun axarı görsənir, həmin dərman üzə çıxır. Onda çürümüş radiatorda remont, yəni təmiri yoxdur. Onu dəyişmək lazımdır, yəni havaydan xərc qoymağa ehtiyac yoxdur ona. Ən əsası bunu qoymaq lazımdır, bu radiatoru qızmağa qoymaq lazımdır. Qızanda kompressora ziyan verir. İsti yay günlərində əgər sizin kondisionerdə isti verirsə, onda mütləq ustaya müraciət etmək lazımdır. Ehtiyat hissələri istəyirsinizsə, onda buyurub Stuttgart-a gələ bilərsiniz. Stuttgart, bu keyfiyyətinizə ehtiyacı yoxdur.